Rusiya prezidentinin Bakıya dövlət səfəri ərəfəsində Rusiya erməniləri ittifaqı Putinlə danışıqlar vaxtı Azərbaycanda saxlanılan ermənilər, o cümlədən separatçı qurumun keçmiş rəhbərləri ilə bağlı məsələnin qaldırılmasını xahiş edən müraciət paylaşıb. Turkustan az məlumat verir ki, bu haqda erməni mediası xəbər yayıb. Bu müraciətdə ermənilər ələnəvi yalvarma notu ilə Putindən Qarabağ erməniləri ilə bağlı kömək etməsini istəyiblər. Müraciətdə həyasızlıqla Azərbaycan dövləti tərəfindən həbs edilən separatçı qurumun rəhbərlərinin, o cümlədən Ruben Vardanyan, Arayt Artunyan, Bako Sakyan, Arkadi Qukasyan, David Babayan, David İşxanyan, David Manukyan və Levon Natsakanyanın adları çəkilib. Rusiya erməniləri ittifaqı adları çəkilən və başqa şəxslərin taliyi ilə bağlı irəliləyişin əldə ediləcəyinə ümid etdiyini bildirib. Rusiya prezidenti Vladimir Putinin Azərbaycana səfərinə görə Ermənistandakı bəzi dairələr hay-küy salacaq. Bakı və Moskva arasında anti-erməni sövdələşməsinin olduğunu deyəcəklər. Global Info az məlumat verir ki, bunu erməni politoloq Suren Surenyans bildirib. O, İrəvanın emosiyalara qapılmadan proseslərə ayıq baxmalı olduğunu bildirib. Rusiya ilə Qərb arasında qlobal münaqişə şəraitində Minsk qrupu formatı artıq mövcud deyil. Bir tərəfdən Rusiya ilə ABŞ münasibətləri, başqa tərəfdən Fransanın cəhdləri bütün regionlarda, o cümlədən Cənubi Qafqazda sıfır nəticə verir. Üstəlik, geosiyasi mərkəzlərin regionda təhlükəsizliklə bağlı tamamilə fərqli təsəvvürləri var. Təəssüflə qeyd etmək lazımdır ki, 44 günlük müharibədə ağır məğlubiyyətdən sonra Ermənistan beynəlxalq münasibətlərdə obyektə çevrilərək subyektivliyini itirdi. İtiraf etmək nə qədər çətin olsa da, bütün geosiyasi mərkəzlər indi ilk növbədə Azərbaycanla razılığa gəlməyə üstünlük verirlər. Baş nazir Nikol Paşinyan sırf xilaskar axtardığı üçün Rusiyanın orbitindən çıxmağa davam etdiyi halda Azərbaycan subyektivliyini artırır. İrəvan və Bakı arasında da danışıqlar artıq iki tərəfli formata keçib. Azərbaycan da bunun belə olmasını istəyir. Yəqin Putin də bu reallığın fərqindədir. Ancaq o, Bakıda danışıqlar apararaq Qərbin regiona təsirini azalmağa çalışır. Bakı regional məsələlərin diplomatik səviyyədə həlli üçün Rusiya ilə münasibətlərdə səbirli olmağın əhəmiyyətini anlayır. Bizim hakimiyyət isə sadəcə Putinin səfərini tənqid edəcək. Ermənistan Qərbi özünə cəlb etmək üçün Roma statusunu təsdiqlədi. Rusiya prezidentinin səfər vaxtı həbsdə hədlədi. İndi nə oldu? Bunlar bizimlə bağlı məsələni iştirakımız olmadan Bakıda müzakirə edirlər. Surenyans qeyd edib.